üstü deyib, bəridə, bəridə şeyinin, ha bil, bəridə durun, çəkə bilsin də, qardaş. Mənim adım Xəqandır, Əmənullayev Xəqan Yusufoğlu. Mənim şikayətim ondan ibarətdir ki, xanım, Fuaddandır şikayətimiz. Bizim planı həddindən çox yüksək qoyub. Gündəlik 66 man. Siz London taksisisiniz. Bəli. Fuad bəy kimdir? Fuad bəy Bakı MMC taksisinin rəisi müavinidir. Bizim şikayətimiz ondan ibarətdir ki, xanım, həddindən çox yüksək plan qoyub. Günə 66 manat plan qoyub. 66 manat da var, salyarka pulun da üstünə gələndə xanım, gündəlik 100 manat rasxodumuzdur. Biz o planı verə bilmirik. Dünən yox sırağa gün mən bu haqda şey elədim ki, bəs mən bu planı verə bilmirəm. Məni qaraja çağırdılar. Fuad müəllim mənə deyək ki, mənim qoyduğum qayda qanun budur. Xoşunda işlə, xoşunda deyək, get prezident və şikayət elə. Mən də deyirəm ki, Fuad müəllim, mən 8 nəfərdən ibarət ailəyə baxıram. Mən niyə bəs açarı qoymalıyam? Deyir, mənim qoyduğum qayda qanun budur. Deyirəm ki, bəs mən qaçqınam, deyək, get torpaqları val, get torpağında yaşa. Şikayətim var, get Mehriban Əliyevə, prezident İlham Əliyevə, get şikayət edə bilmir. Mənim məcbur, bir dənə də çox söz deyəndə xanım, qayıdıb axranalar var, can güdənlər var, götürüb bizi çıxardıb tulduyurlar çölə. Nə dinləmir vətəndaş, elə onu bilir ki, açarı qoy yerə, söz çıx çölə. Belə şey olmaz. Əvvəlki plan nə qədər idi, əvvəlki, nə zaman qaldırılır? Əvvəlki plan 40 manat idi, 30 manat idi, 40 manat idi. Fuad müəllim gələndən qaldırıb qoyub 66 manat gündəlik plan. Biz də onu verə bilmirik. Bütün sürücülərin heç birisi verə bilmir, xanım. Pulumuz yoxdur artıq gedək verək. Biz belə qalmışıq, çıxılmaz vəziyyətdə. Bizi dinləmir. Özü də nurçudur, xanım. O adam nə dinə qulluq eləyir, bilinmir. Dinləmir, vətəndaşı dinləmir. 30-40 manat rahatlıqla ödəyə bilir? Bəli, ödəyirdik. İndi 66 manat plan qoyub, gündəlik 100 manat rasxod. Bu çıxışımızı da deyir 15 manat. Xoşundur işdə, xoşunda deyir çıxış işdə. Qalmışıq belə, bilmirik neyini. Deyir, gedin xaricə. Dərdimizi kimə deyə bilir, deyə bilmirik dərdimizi. O kimi arxayındır, biz bilmirik. Qaçqınçılığı. 8-9 aydır qaldırılıbdır. Bəli, bəli, xanım. Plan qaldırılarkən nə əsas göstərdir? Heç nə deyir, plan budur. Xoşundur ver, xoşunda deyil, vermir. Heç bir şofir pulunu ödəyə bilmir. Daha hamısı evindən borc gətirir. Hamısı evindən borc gətirir, planı verir. Yəni, 380 manat həftəyə pul gətirilib, verilir. Deyəndə də ki, qayda deyir ki, get xaricdə işləm. Yəni, burada işləm. Dedim ki, vətən xaini çıxardır da bizi prezidenti, biz cənab prezidentimiz əsas vermişik ki, bugünkü gündə biz, yəni, dolanaq, prezidentimiz də bu cür bizə şərait yaradır ki, vətəndaşlar dolansaq. Amma bu prezident deyir ki, get Mehriban xanıma şikayət edək, get prezidentə şikayət edək. Mən heç kimi tanımıram. Yəni, sözündən belə çıxır ki, mən heç kimi saymıram, heç kimi tanımıram. Mənim də adamım, nə bilim, səfirin qohumudur, bir adam da nazirlikdə köməkçisidir. Yəni, bu cür də deyir, mən özümə arxayınım, vəssalam. Vətəndaşı saymam. Yəni, soruşan kimi də deyir, haçarı qoy, ora çıx gir. Nə səbəbə qoy, planımı verirəm, verirəm. Şikayət yoxdur, yoxdur. Bu nə məsələdir, yəni, biz də bilə bilmirik. Öz adamları yığam. İdarədə də 7-8 nəfər adamların üçün çıxardı, hamdurumdan narazıdır, vəssalam. Yəni, sözüm bu qədər. Onu mən bilmirəm, o üçün şeyə baxmamışam, amma yəni onu da maraqlanmaq lazımdır, yəni ki, bizim bir izlə şikayətimiz Fuad müəllim, başqa heç bir insanda şikayətimiz yoxdur. O Fuad müəllim elə bir ki, bizim şoförlərin qanını çəkir, işbirizlə çəkir, içir, bu cür. Heç kim də saymır, heç kim də saymır, yəni deyir, get prezidentə şikayət edir, get xaricdə işlə. Amma mən bu Azərbaycan vətəndaşıyam, mən bugünkü gündə prezidentimə səs vermişəm, prezidentimizə şərait yaradır ki, bugünkü gündə vətəndaşlar hamı yaşayışı yaxşı olsun. Amma bu bizi şəxsən nifrət olaraq xalqa qarşı. Fuadın bilirsiniz nə tərdir xanım. Fuad deyir ki, yəni mən bu respublikanın lotusu mənəm. Cənab prezidentin sözünü bu əməl eləmiriz. Cənab prezident dediyi qanun eləmirsə bu məmur, cəmaat nə eləməlidir bu kəsif millət? Bu nə eləməlidir, nə tər eləməlidir? Oğruq eləməlidirmi? Balasını nə ilə saxlamalıdır? Fuad elə bir haqsızlıqlar eləyir ki, kim də haqqını tələb eləsə, Fuad deyir ki, haçarı ver, haçarı qoy çıx. Fuad, ödə Fuad nə tədir? Deyir, tanıyırsınızmı mən kiməm? Ona sual verən lazımdır ki, sən kimsən, nəçisən, hardan gəlibsən? Sən bu respublikanı belə eləməlisən mi? Milləti prezidentə qarşı çıxartmalıdır mı? Bəli, bu qaydada olmalıdır. Çəkiş aparmaq olmaz. Bəyxan çəkiş edirəm.
götürürüm. Mən jurnalistəm, çəkiş aparım. Olmaz. Bura tuvalet var, obyektdir. Obyektin içində deyiləm, kənardayım. Mən jurnalistəm. Xahiş edirəm, gedin, başqa yerdə. Xahiş edirəm, mənim işimə mani olmayın. Bağlı şunu. Cənab prezidentim, cavanlara, gənclərə imkan yaradır ki, ailəsini dolandırsın. Mən Afqanistan veteraniyam, Qarabağ veteraniyam. Mən ailəmi hardan dolandırmalıyam? Fuad Lotudur mu? Xanım, bizi respublikaya çıxardı. Niyə? Fuad müəllim özünə işçilər qurub, xanım. Fuad müəllim öz qrupasını yığıb yanına. İmkan vermir biz işləməyə. Xahiş edirəm, bu barədə göstərir. Biz Fuad müəllimə şikayət edirik. Biz üzə mən kildim mən bu Bakı taksi londonlayam. Mənim indiyənə kimi şikayətim olmayıb. Bax görürsüz bizim başımıza nə oyunlar gətirirlər. Bax Fuad müəllim zəng gəlib bax belə-belə oyunlar gətirir bizim başımıza. Xahiş edirəm. Afqanistan müharibə istiləşir. Mən bizdə alışıq belə, bax. Qaçqın adamım, dolana bilmirəm. Bax, bizi işdən çıxardıq, bu cürə qoyur. Rəhbərində deyirik, qolbəylərini yığır, rəis qurban olun. Qolbəylərini yığır, belə tutur, dartır. Burada çəkilmə olmaz. Gedin, lazım olan yerlərdə qurumlara şəhər. Aeroportdur, aeroport. Aeroportdur, tüm polislərlə, dardaşlarımın heç bir anlamı. Niyə belə eləməli? Rəis, biz işdən çıxardır, bizi dolana bilmək. Bizi işdən çıxardır, çəkiliş çağırmışız da şikayətimiz eləməliyik. 100 manat mənim gündəliyim aşkodumdur, mən verə bilmirəm. 100 manat planım eləmişdim, mən çəkilmişdim. Yığı niyə deyansın? Çəkilişdən niyə? Burada nə var ki, kimisə öldürmürük, kimisə kəsmirik. Burada çəkiliş gedir də, burada artıq bir şey eləmirik ki. Polisə qarşı çıxmırıq, bir şey eləmirik. Bizim özəcə baxımız bizə cavanlara, mənə dəstək. Bir də siz deyirdiniz ki, gündə bir sutka işləyirsiniz, hə? Bəli. Bəli, bir sutqaya mənim gündəlik 100 manat rəsqodum. Bir insan işləməli deyil ölkədə. 24 saat dayanmadan işlədir. 100 manatı deyə planı get gətir. Gedirsən artıq kreditdə 5 manat kredit özü verir. Vadar eləyir ki, turistlərin... Fuad deyir ki, Fuad deyir, kim polisə salam versə, kim polisə salam versə, onu dərhal maşının əlindən alacaq. Biz erməni deyil ki. Onda çatıda Yerevanda yaşayaq da, belə şey olarmı? Mən ailəmi nə tər dolandırmalıyam? Mən ailəmi necə dolandırmalıyam? Salam vermək başa düşmədim. Deyir ki, heç kimə salam verməyin. Dövlət nümayəndəsinə salam verməyin. Heç kimə salam verməyin. Oldu. Bizim sözümüz budur, xanım. Yəni, bizim sözümüz budur. Xahiş edirik, prezidentimizə bu söz çatsın. Vətəndaşları incidir, vətəndaşları qovalayır, vətəndaşları döymək istəyir, hədələmək istəyir. Ne edəməli? Oğruq eləməli. Bəli. Ola bilər bağlamışıq, bəli. Necə bilmirsiniz, bağlayıb. Biz dəqiqliyi ilə bilməyəm, qol çəkdiriblər də bizə. Vergini də özümüz veririk. Vergini də özüm verirəm, pensiyonu fondunu keçirirəm. 126 manat cərimə gəldi mənə. Gedin lazım olan yerdə. Söz oldu. Olmaz, hava limanı qarşısında olmaz. Bizim sözümüz bu. Xahiş edirik, prezidentimiz bu haqda bizə göstəriş versin, göstəriş eləsin. Birbaşa Fuad. Saxlayın, xahiş edirik. Bizim işimiz Fuad Məhəmməd. Allah razı olsun.